ki dünyaya çıxış yollarından, yəni nəfəslik olaraq İranı görür. İran deyəndə əlbəttə ki Güney Azərbaycandan görür. Əlbəttə ki o Güney Azərbaycan üzərindən deməli o kommunikasiya xəttləri çəkilir. Güney Azərbaycan üzərindən qaz xətti çəkilir və xarici ticarətinin xeyli hissəsi Bəndər Abbas vasitəsilə həyata keçirir. Bəndər Abbasda da onun bir kvotası var və Ermənistan bu kvotadan istifadə edir və xarici ticarətini bu yolla xeyli dərəcədə həyata keçirə bilir. Və bu da əvvəl söhbət elədiyimiz, yəni iki Azərbaycanın bir-birinə ehtiyacı olduğu, iki Azərbaycanın həqiqətən də hər şeyinlə üst-üstə düşməsin və birinə xeyir olan əlbəttə o birisinə də xeyirdir. Əgər həqiqətən də Güney Azərbaycanda demirəm istiqlalın olması, hətta sağlam bir muxtariyyatın olması Ermənistanın gücünün xeyli dərəcədə deməli azalmasına səbəb ola bilər və danışıqlarda ümumiyyətlə özünün davranışında daha deməli sözə baxan, daha doğrusu belə deyək, əvvəlki ötkəm çıxışlarını deməli ara vermiş olar. Mən bir dəfə demişdim Əhməd bəy və bu heç unuda bilməyəcəyim bir məsələdir. Bir dəfə bizim güneylilərin birisinin bir bəyanatı oldu və mən bu bəyanatı Amerikada olarkən bir deməli konfransda təkrar elədim və onun reaksiyasını gördüm. O erməni tərəfinə necə təsir etdiyinin şahidiyəm. Mən dedim ki, bizim Güney Azərbaycandakı soydaşlarımızdan, o partiya sədrlərindən birisi bir bəyanat verib ki, əgər Qarabağı siz versəniz belə, biz gəlib onu ermənilərdən alacaq, bunu unutmasınlar. Bu, əgər həqiqətən də real bir bəyanat olsa, bu bəyanatın arxasında real bir güc olsa, ermənilərin o danışıq masası arxasında o davranışları da dəyişə bilər. Bu bizim ən azından bir 100 illik maraqlarımızın ziddiyyətdə olduğu, bizim üstümüzə qısqırdılan bir elementdir, erməni elementidir. Bu nə qədər ki Qarabağ və ətraf torpaqlar erməni işğalı haqqında işğalı altındadır. Bizim erməni elementiylə əməkdaşlıqla bağlı danışmağa haqqımız yoxdur. Yalnız bu işğalın nəticələrini ləğv etməklə bağlı düşünə bilərik. Ondan sonraki deməli o problem əlbəttə əməkdaşlıq da ola bilər. Amma yenə də bunları unutmamaq şərti ilə. Baxın, bu bizim ənənəvi düşmənimiz. Yeni bir düşmən də deməli yaranır. Kuzey Azərbaycanda bu dedikodu səviyyəsindədir. Kuzey Azərbaycanda Azərbaycan hakimiyyətində deməli o böyük güc sahibi olan şəxslərlə məhdudlaşır. Ondan başqa çox böyük dərininə də getmir. Əlbəttə ki, bu tarixi məsələlərlə bağlı müzakirələr olur, amma daha çox bu Güney Azərbaycana məncə aid olan bir məsələdir. Biraz əvvəl göstərdiyiniz xəritələr var, xəritə var. Sonra bununla bağlı çoxlu xəritələr göstərilir. O cümlədən Böyük Orta Doğu projesi ilə bağlı da biz bir xəritə göstərmişdik. Əgər Rauf bəyin o əlinin altındadırsa, onu da göstərsələr yaxşı olardı. Orada iki məsələ diqqəti cəlb edir. Bir, əlbəttə bizim torpaqlarımıza iddialar. Bu, bizim həyati maraqlarımıza deməli təhdid deməkdir. Bu, kifayət edir ki, bu təhdidi irəli sürən qüvvəyə düşmən qüvvə deyək. Özü də indi bu ortaya çıxmır. Bu 70-ci illərdən İran Kürdistanı Demokrat Partiyasının o nə idi? Terror olundu Qasımlı. Qasımlının o deməli o kitabında da öz əksini tapıb 10 illərlə
bu deməli torpaqlara iddia olunub. 1918-ci ildə, 1920-ci illərdə Kürd deməli belə deyək, silahlılarının deməli bizim kəndlərə hücumları, qarətləri bir ənənəsi var və insanların beynindədir. Amma bunun yanında bir məsələni də deyim. Bu bəlkə bəzi adamları qıcıqlandıracaq, amma məncə bunu da dilə gətirməkdə fayda var. Bu da məzlum qeyri-fars millətlərin maraqları əlbəttə ki İranda üst-üstə düşür. Bir tərəfini dedik. Dedik ki, bizə ərazi iddiaları irəli sürürlər. Hələ bundan sonra bilmirəm nə iddiaları irəli sürəcək. 1979-cu ildə aramızda qanlı toqquşmalar oldu. Minlərlə adam deməli Sulduz tərəfdə deməli həlak oldu. Bu ondan əvvəl deməli Simitko məsələsini bilirik. Ondan əvvəl o ciloların hərəkatında deməli yandan bunların iştirakı, ciloları öldürəndən sonra özlərinin qarətlərini bilir və necə olur indi məzlum qeyri-fars millətlərin maraqları üst-üstə düşür deyirik və obyektiv olaraq əlbəttə ki biz bunu demək məcburiyyətindəyik. Farsların da, üzr istəyirəm, türklərin də, kürdlərin də məsələsi üst-üstə düşür və bu cür düşmənçilik eləyən bir toplumla ya etnosla hansı qaydada deməli bu məsələdə, daha böyük bir məsələdə əməkdaşlıq edirlər. Buna protokol tərəqi ilə deyilir. Yəni hansısa sahələrdə hansısa fəaliyyətlərin əlaqələndirilməsi mümkündür. Deyək ki, söz gəlişi deyirəm əlbəttə, Təbrizdə Tehrana qarşı yönəlmiş bir hərəkat davam edir və Kirmanşahda da deyək ki, belə bir hərəkat var və onların arasında heç olmasa vaxt baxımından bir əlaqələndirilmənin olması məncə ümumi işə xeyri olar və bu şəkildə, yəni protokol tərəqinə yalnız deməli sözə deyil, səmimiyyətə deyil, protokollaşdırılmış əlaqələr məncə mümkündür. Burada daha ciddi məsələ məncə keçən verilişlərin birində də dedim, bu məsələ Urmu gölün qurudulması məsələsi ya Qaradağda zəlzələ məsələsində bərabər bir məsələdir. Bu da Maki İqdır o etnik koridorunun taleyi məsələsidir. Bəli. Və ötən dəfə biz bir xəritə qoymuşduq. Böyük bir paz kimi, yekə bir paz gedir Qarsa qədər deməli çıxır və Türkiyə ilə Azərbaycan arasında çox böyük bir paz yaradır. Bir ərazi yaradır. O da birləşir deməli Ermənistanla, Kürdistanla, Ermənistan. Məncə bu məsələ həmişə diqqət mərkəzində saxlanılmalıdır və sağ olsun dostlarımız elə bil ki onların o saytına mən hərdən bir girirəm. Yəni o komitənin Batı Azərbaycan Milli Komitəsinin saytında onun fərqindədirlər. Ən böyük məsələ Əhməd bəy bu problemin özünün fərqində olmaqdır, dərk eləmək. O ikinci məsələ artıq nə qədər gücüm var. 2 nəfər, 3 nəfər ola bilər, 2000 ola bilər, 2 milyon ola bilər. O məsələnin arxasında durmaq. Ən dəhşətli məsələ onun heç fərqində olmamaqdır. Və birdən-birə sənə zərbə dəyəndə bu hardan deməli o dəydi zərbə. Elə bir şoka düşmək şok effekti yaratmaq ola bilər. Və məncə o komitənin gördüyü işlər bu baxımından çox önəmlidir. Əhməd bəy, bu gün bir telefon alacağıq yoxsa onu elan eləyək vaxtımıza görə deyirəm.
Gəlin belə eləyək. Deməli təxminən mən bitirdim və bu arada dedim ki, bu farslarla bir coğrafiyada yaşamağın tarixi təcrübəsindən bağlı bir verilişimiz də olacaq. Adını bu cür qoymayacaq.